Bir illik fasilədən sonra fevralın 8-də Bakıdakı maşın bazarı yenidən açılıb. İstərsən səhv edə bilərsən. Hidayət Məmmədov Almaniyadan maşın gətirib satanlardandır. Deyir ki, pandemiyaya görə 1 il işsiz qalıb. Martda bilet aldıq gedəcək, pandemiyaya nə qədər biletlərimiz də batdı, özümüz də gedə bilmədik Almaniyaya. Bu maşını da kəsən fevralda alınıb, qaldı orada gətirə bilmədik. Sonra trif vasitəsinə gətirdik mart ayında. Martda yox, mayda gəldi. Hələ meydan bird, artıq 1 bir ildir almışam, sata bilməmişəm. Hələ qalıb. Qiymətini də demək olar ki, 23 min manatıdır bu maşının. 2007-nin panoramasıdır. Mən 22 min manatə verməyə razıyam, çünki işlə ilə qədər, bizdə borclar var. Biz ana getmişdik, çox sıyana gedirik. Hidayət Məmmədov deyir ki, az qala 1 ildir bazarın yenidən açılmasını gözləyib. Amma onun kimi bir çox satıcılar bazarda alıcı azlığından, durğunluqdan dilləylənir. Hələ ki zəiflikdə belə maraqlananlar var. Yəni görə hələ, hələ ki zəiflikdir. Ümumiyyətlə bazar zəifdir. Əvvəl 12 minə satılan maşınlar dey, son 11, 11.5-ə sata bilmir. Alıcı güvəsi yoxdur. Bunu sor, soruşan çoxdanca alıcı güvəsi yoxdur. Qiymətlərdə demək olar ki, şey, bir az aşağı var, aşağı. Var. Amma alıcı güvəsi çox azdır. Yəni qiymət həmən qiymətlərdir, cüzi -cüz fərq var. Qiymətlər aşağıdır, sadəcə olaraq, sadəcə olaraq. E, alıcı qüvvəsə toxazdır. Satıcılar qiyməti satdıqlarını desələr də, alıcılar bahalıqdan şikayət edirlər. Göyçaydan gəlmişəm mən Göyçaydan. Yaxşı qismətdir də, alsam öz maşınımla gedəcəm, alamazsam taksi ilə. Prosto bahadır da, maşınlar bahadır. Çirəş şür bahadır, bahadır. Ona görə qalmışıq də beləncinə almaq mümkündür. Mən 400 istəyirəm almaq. Bu də mənim cibimə uyğun deyil. Məsələn, siz cibinizdə nə qədər nəzərdə tutursunuz? E, Məsələn, mən e, istəyən maşın 17-18 min idi. Mənim cibimdə 12 min. Belə görürəm ki, xeyir tapa <laughs> biləcəksən. İqtisadçı Natiq Cəfərlidir ki, Azərbaycana ikinci əl maşınlar əsasən Avropa ölkələrindən gətirilir. Onun sözlərinə görə, Avronun bahalaşması bazarda maşınların qiymətini də təsir edib. Amma Natiq Cəfərlidir ki, pandemiya bazarda yeni trend də yaradıb vəziyyətin özü elə diqqət elədi ki, avtomobil satışı ilə məşğul olan insanlar birləşməyə üstünlük verdilər və sifarişlərlə 6 maşın, 8 maşın yığıldıqca o yəcə böyük ə, yük daşıyan maşınlara artıq onların yükləyib gətirilməsi daha sərfəli oldu. Hətta yol xərcinə də müsbət mənada təsir göstərdi. Yəni bir var, bir avtomobilin yol xərcinə daha çox xərc gedirdi. 6-8 avtomobili yükləyib gətirərkən daha az yol xərci gedirdi. Ona görə də O pandemiya sanki insanların yeni formalar tapmağa kömək oldu. Yəni ona görə də fərdi satıcılar, hansılar ki bu sahədə çalışırlar, bir-birlərini zətn tanıyırdılar, bazarda aşağı-yuxarı ham bir-birini tanıyır və sifarişlər olduqca birləşərək, yəni sifarişləri birgə Azərbaycana gətirilməsini yeni bir bu yeni bir trenddir açılır. Bundan əvvəl elə deyildi. Yəni indi quruq şəklində avtomobillər daha çox gəlir. Natiq Cəfərlinin fikrincə ölkəyə gətirilən avtomobillərin gömrük rüsumları azaldılsa bazarda qiymətlər də kəskin ucuzlaşar. Üstəlik ölkənin avtoparkı da yenilənər.